Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Martın 24-dündən növbəti dəfə Xankəndi xəlfəli Turşusu torpaq yolu ilə qanunsuz hərbi daşımaları icra edən kolonun hərəkəti müəyyən edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunur ki, Rusiya sülh məramlı kontingentinə məxsus bir ədəd döyüş maşını, ermənilərə məxsus 3 ədəd tentli kamaz və üzərində yanacaq çəni olan 1 ədəd kamaz avtomobilinin hərəkəti texniki müşahidə vasitələrimiz tərəfindən qeydə alınıb. Rusiya sülh məramlı kontingenti tərəfindən həyata keçirilən bu cür fəaliyyətlər üç tərəfli bəyanatın müddəalarının icrası ilə bağlı üzərlərinə düşən vəzifə borclarının yerinə yetirilməməsidir. Vəzifə və öhdəliklərini əksinə olaraq Azərbaycanın Qarabağ iqtisadi rayonunda fəaliyyət göstərən qeyri-qanuni erməni dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər maddi texniki təminat vasitələrinin daşınmasını müşayiət etməklə sərbəst hərəkətinə şərait yaradılması əldə edilmiş razılıqların sülh məramlı kontingenti tərəfindən kobud şəkildə pozulması deməkdir. Belə hallara dərhal son qoyulmalıdır. Mütəmadi baş verən bu kimi qeyri-qanuni fəaliyyətlər Laçın yolunun Azərbaycan-Ermənistan sərhədinin son nöqtəsində Azərbaycan tərəfindən sərhəd keçid və nəzarət məntəqəsinin qurulmasının zəruri olduğunu göstərir, deyə məlumatda bildirilir.